وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. السلام عليكم ورحمة الله. Deməli, qardaş soruşur ki, bir insan əgər namazı, səsli namazı qəza eləyərsə, sonra həmin səsli qılınan namazı qəzasını səhər vaxtı qılarsa, məsələn, yəni hansı ki, nəzərə alsaq ki, səhər vaxtı namazlar səssiz qılınır. Və deyir ki, əgər bu vaxt qılmaq istəyərsə, səsli namazı səssiz namazların vaxtında qəzasını qılmaq istəyərsə, onda həmin namazı səsli yoxsa səssiz qılmalıdır. Cavab odur ki, Bismillah, elhamdülillah, və salatu və salamu ala Rasulillah. Cavab odur ki, müxtəsər olaraq, təbii ki, bu məsələdə ixtilaf var elm əhli arasında. Bəziləri deyiblər ki, yəni namazı səssiz namazın vaxtındadırsa səssiz qılır. Bəziləri deyiblər, yox, olduğu halda qılmalıdır. Belə bir ixtilaf var elm əhli arasında. Amma mühaqqiq alimlərdən yəni tərcih eləyiblər ki, yəni üstün görüblər ki, səsli namazı, namazın qəzası səssiz namazların vaxtında, yəni səhər vaxtı qılınacaqsa, onda olduğu kimi öz necə ki səsli qılırdı, o cür də qılmalıdır. Yəni fərqi yoxdur bunda. Və buna da bir neçə dəlil gətirirlər. Bu dəlillərdən biri Əbu Qatadənin hədisidir ki, orada deyir ki, o vaxt ki sübh namazına yatıb qalmışdılar və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hər gün bizə namazı necə qıldırırdısa, yəni sübh namazını necə qıldırırdısa, artıq günəş çıxmış təbii ki. Və həmin vaxt namazı yenə o cür qıldırır. Yəni demək istəyir ki, namazı səsli qıldırır. Bu açıq aydın dəlildir. Və burada yəni hədis ola-ola, açıq aydın hədis ola-ola onu başqa bir rəylə əvəz eləmək doğru deyil. Həmçinin başqa bir dəlil, ikinci dəlil də odur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hədislərdən birində buyurur ki, "Mən nəsiyə, mən nəmə an salatin əv nəsiyəhə, fəl-yusalliyhə idə zəkarəhə." Və bu hədisdə də deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ki, hər kim namaza yatıb qalarsa və yaxud da namazı unudarsa, yəni namazı unudar, hətta vaxtı çıxar, qoy o yadına düşəndə o namazı qılsın. Və burada onu qılsın sözünün mənası da ona alimlər deyirlər ki, həm namazın yəni formasına qayıdır, qılınış şəklinə qayıdır, həm də keyfiyyətinə, yəni orada vəsfinə qayıdır. Yəni belə deyək, səsli qılınırsa buna da qayıdır. Yəni bu rükətlərin sayından tutmuş, namazın səsli və ya səssiz olmasına, hamısına qayıdır. Ona görə də əgər səsli qılınırsa, namazsa səsli qılınır, fərqi yoxdur. Çünki burada üçüncü məsələ, üçüncü dəlil də alimlər deyirlər ki, əl-qada təqdil təhqil ədə. Bu qaydanı gətirirlər ki, yəni bir şeyin qəzası onu olduğu kimi yerinə yetirməkdir. Yəni həmin əməli ehtiyacı kimi daşımaqdır. Yəni əməl necədirsə o cür daşıyırsan. Və orada əgər tutaq ki namazdırsa, namazın bütün forması ilə tam şəkildə namaz daşınmalıdır, həmin vaxtda daşınmalıdır. Səsli namazdırsa da olduğu kimi səsli kimi daşınır. Və ona görə də bu məsələdə bax bu üç dəlil bu məsələnin doğru rəyin vallahi aləm, yəni alimlərin tərcihinə görə, onlardan da İbn Hüseymin rahmallahın tərcihinə görə odur ki, yəni səsli namazın qəzası istər səhər vaxtı olsun, istər axşam vaxtı olsun səsli şəkildə qılınır və eləcə də səssiz namazın qəzası da olduğu kimi səssiz qılınır, istər gecə olsun, istər gündüz olsun və inşallah ki doğru rəy budur, daha düzünü Allah bilir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.